Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma xoş gəlmisiniz. Biz bugün artıq sizlərlə A2 kitabında olan Şeyamotme Şenitsodna, yəni biliyini yoxla hissəyə keçirik və bugün bir neçə tapşırıqlar həll edəcəyik ki, görək bugünə qədər A2-də öyrəndiklərimizdən yadımızda nələr qalıb. Hal-hazırda ilk çalışmamızı ekranda görürsünüz və burada deyir ki, sitqops miutseret antonimები, yəni sözlərə antonimlərini yazın. Hətta bir nimuşi nimunə var, didi, yəni böyük, patara, kiçik yazılıbdır. Gəlin yerdə olan sözlərin də antonimlərini biz deyək. Birinci bu tetri, ağ, bunun antonimi olacaq şavi, ori, nateli, bneli, sami, axali, zveli, otxi, krțeli, moqle, ხუთი, ფართო, ვიწრო, 6, მაღალი, დაბალი, 7, იაფი, ძვირი, 8, მსუბუქი, მძიმე, აღარ deməkdir bu. 9, ჭუჭყიანი, სუფთა, yəni kirli, təmiz. 10, ბევრი, ცოტა. Bu bizim ilk tapşırığımız idi. Burada olan sözlərin antonimები, yəni antonimlərini yazdıq. İndi ikinciyə keçirik. İkincidə isə აწარმოეთ სიტყვები ნიმუშის მიხედვით. Yəni nümunəyə uyğun, nümunəyə əsasən sözlər düzəldirik dostlar. Baxın, məsələn, nümunədə verilib tqe, yəni meşə, sonra isə tqiyani, meşəli, meşəlik, yəni. Erti, qrubeli, bu olacaq qrubliyani. Ori, kvişa, qum deməkdir kvişa. Kvişiyani. Sami, nisli, nisliyani. Otxi, varskvlavi, varskvlaviyani. Xuti, tvare, tvariyani. 6, წვიმა, წვიმიანი. 7, mze, mziyani. 8, tovli, tovliyani. 9, mta, mtiyani. 10, kari, kariyani. Dostlar, birinci qrubeli, blud. Qrubliyani, bludlu. İkinci kvişa, qum. Kvişiyani, yəni qumlu. 3, nisli, duman. Nisliyani, dumanlı. 4, varskvlavi, ulduz. Varskvlavi yani ulduzlu. 5, mtvare, ay. Mtvari yani aylı. 6, tsvima, yağış. Tsvimi yani yağışlı. 7, mze, güneş. Mzi yani güneşli. 8, tovli, qar. Tovli yani qarlı. 9, mta, dağ. Mti yani dağlı. 10, kari, külək. Kari yani bu isə küləkli deməkdir. Keçirik digər tapşırığımıza. Üçüncü tapşırığa. Burada isə deyir ki, ipovet da monişnet qansıqvavebuli sitqva. Ipovet tapın da monişnet işarələyin. Qansıqvavebuli fərqli olan sitqva sözü. Birincini oxuyaq. Deyida, xala, bica, əmi dayı, mamida, mama atanın bacısına deyilir. Deda, ana, kveqana, ölkə, mama, ata, da, bacı. Burada hansı qansıqvavebolidir? Kveqana. Bunu işarətləyirik. 2, ori, bina, mənzil, sartuli, mərtəbə, ayvani, eyvan, yəni balkon, samzareulo, mətbəx, sadzinebeli, yataq otağı, zliyeri, güclü, kabineti, kabinet, saabazano, hamam. Burada hansı çıxır? Zliyeri, güclü. Sami, mxiyaroli, şən deməkdir bu. Mdidari, varlı, diyasaxlisi, evdar qadın, qaribi, kasıb, zliyeri, güclü, saqvareli, sevimli, çqviyani, ağıllı. Burada diyasaxlisi, çünki gerdə qalanın hamısı
sifətdir, zət-sartavi səxili. Diasəxlisi isimdir, yəni arsebiti səxili bu çıxır. 4. Tovli yəni qarlı, mzi yəni günəşli, kari yəni küləkli, tqi yəni meşəli, xrubli yəni buludlu, şvidi yəni yeddilik, mtvari yəni ailə. Burada şvidi yəni çıxır, geridə qalan hepsi bu neba yəni təbiətə aiddir. 5. Seyir nobs gəzir, atarebs keçirir, aketebs edir, dasveneba dincəlmək, rekavs zəng edir, stavlobs oxuyur, öyrənir, muşaobs işləyir. Hamısı feillərin hallanıb, bir tək dasveneba məstərdədir, dincəlmək bu buradan çıxır. 6. Umarilo duzsuz, uşakro şəkərsiz, ugazo qazsız, udidesi böyük, utsitsako bibersiz deməkdir. Burada isə udidesi bu çıxır. 7. Mdinare çay, zğva dəniz, tqe meşə, mta dağ, bağı bağ, pancara pəncərə, sanapiro sahil. Burada isə pancara bu çıxır. 8. Sastumro otel, eklesiya kilsə, muzeumi muzey, mtsenare bitki yəni ot bitki, universiteti universitet, biblioteka kitabxana. Burada isə mtsenare çıxır. Geridə qalanların hər birisi yer bildirən sözlərdir. 9. Kvabi qazan, çaydani çaydan, tapa tava, dana bıçaq, strapi sürətli, çangali çəngəl, qovzi qaşıq, tepşi boşqab. Burada isə strapi fərqli olandır. Ati avdivar yəni yuxarı çıxıram, şevdivar içəri girirəm, şedixar içəri girirsən, qavdivar çölə çıxıram, çavdivar aşağı düşürəm, mivdivar gedirəm, qadavdivar isə keçirəm deməkdir. Burada isə şedixar bu çıxır, çünki geridə qalanın hər birisi bir ism xolobiçi yəni birinci şəxsin təkindədir. Keçirik 4-cü çalışmaya. Burada წაიკითხეთ ტექსტი, yəni teksti, mətni oxuyun, აღნიშნეთ სწორი და არასწორი informasiya. Düz və səhv olanı isə işarətləyirik aşağıda, çünki cümlələr verilibdir sonra. Sopeli Vaşlovani, yəni Vaşlovani kəndi. Sopeli kənd deməkdir dostlar. Öncə mətnimizi oxuyaq və tərcümə edək. Ძველ დროში ამ ადგილას იყო ერთი დიდი სოფელი, რომელსაც Vaşlovani erkva. Yəni köhnə vaxtlarda əvvəllər bu yerdə bir kənd var idi, böyük kənd, Didi Sopeli, hansının ki adı Vaşlovani idi. Vaşlovanis აღმოსავლეთით დღესთან ახლოს იდგა მშვენიერი ორსართულიანი სახლი. Vaşlovaninin, yəni bu kəndin şərqində meşəyə yaxın bir qəşəng, gözəl, müşveniyeri 2 mərtəbəli orssartuli saxli ev var idi. Karşemo lamazi ayivnebit, ətrafında gözəl eyvanları ilə, balkonları ilə. ეს სახლი ეკუთვნოდა ზურაბ ქართველაძეს. Bu ev Zurab ქართველაძეє aid idi, ეკუთვნოდა. რომელიც ცნობილი იყო მთელ კახეთში თავისი სიმდიდრით და ძლიერი ოჯახით. Hansı ki tanınmış idi bütün Qaxetidə öz simdidrit, var dövləti ilə və ძლიერი ოჯახით, güclü ailəsi ilə. მას ცოლად ყავდა მაგდანი, რომელიც იყო ქართლიდან, onun həyat yoldaşı idi მაგდანი, hansı ki ქართლიდან idi. მაგდანი იყო ძალიან კეთილი, ოქროს გულის patroni, მაგდანი çox xeyirxah idi, qızıl ürək sahibi, yəni çox gözəl ürəyi var idi. Patroni, yəni çox gözəl ürəyə sahibidir, patroni sahib deməkdir. მაგდანს ჰქონდა საოცარი ხმა და ცნობილი იყო იმ მხარეში თავისი მშვენიერი სიმღერით. მაგდანın möhtəşəm səsi var idi, xma səs deməkdir və tanınmış idi o tərəfdə, im მხარეში, o tərəfdə öz qəşəng mahnısı ilə. მისი ხმა და სიმღერა ისე სიამოვნებდა კაცის გულს, რომ ვინც კი მას მოისმენდა,
თავის სიცოცხლეში აღარ დაავიწყდებოდა. Onun deyir səsi və mahnısı elə xoş edirdi insanın ürəyini ki, bir də kim ki deyir onu dinləyərdi, Masmoismen də ona qulaq asardı. Öz həyatında daha unutmazdı o səsi. Yəni ağar daavиწყდებოდა, artıq unutmazdı deməkdir. Artıq yadından çıxmazdı. Zurabi და მაგდანი სულ 5-6 წლის ცოლ-ქმარი იყვნენ. Zurabi və Magdani 5-6 illik evli idilər. 5-6 ilin ცოლ-ქმარი ər-arvad deməkdir, evli idilər. Მათ qavdad ერთი ქალიშვილი Keto. Onların bir qız evlatları Keto var idi, რომელიც 3 წლის იყო, hansı ki 3 yaşında idi. Მეტად საყვარელი ბავშვი იყო Keto, çox sevimli uşaq idi Keto, lamazi, gözəl, tethri, ağ, მხიარული, şad, yəni şən belə და ჭკვიანი və ağıllı. Keto ძალიან უყვარდა თავისი დედის სიმღერა. Keto çox severdi anasının mahnısını. Xişirad amğerebda da saatobit usmenda. Tez-tez oxudurdu və saatlarla qulaq asırdı Yakob Qoqebaşvilis miხედვით. İndi keçirik aşağıdakı cümlələrə və cümlələri oxuyaq. Story, arastori bunu deyək. Birincisi deyir, Başlovani იყო დიდი ქალაქი. Xeyr, Başlovani იყო დიდი სოფელი. Bu arastoriya. დღესთან ახლოს იდგა მშვენიერი ორსართულიანი სახლი. დიახ, ეს სწორია. მაგდანი იყო კახეთიდან. არა, მაგდანი იყო ქართლიდან. ეს არასწორია. სახლის პატრონი იყო ზურაბ ქართველაძე. დიახ, ეს სწორია, რადგან სახლი ზურაბ ქართველაძეს ეკუთვნოდა. მათ ყავდათ ერთი ქალიშვილი Keto, რომელიც 5 წლის იყო. არა, Keto იყო 3 წლის. ეს არასწორია. მაგდანი ცნობილი იყო იმ მხარეში თავისი მშვენიერი სიმღერით. დიახ, ეს სწორია. Zurabi და მაგდანი სულ 2-3 წლის ცოლ-ქმარი იყვნენ. არა, სულ 5-6 წლის ცოლ-ქმარი იყვნენ. ეს არასწორია. მაგდანი იყო ძალიან კეთილი, ოქროს გულის პატრონი. დიახ, ეს სწორია. Ketos ძალიან უყვარდა თავისი დედის სიმღერა. ესეც სწორია. მეტად საყვარელი ბავშვი იყო Keto, ლამაზი, შავგვრემანი, მხიარული და ჭკვიანი. არა, შავგვრემანი ასმარ deməkdir. Keto არ იყო შავგვრემანი, tethri იყო. Oraya tethri yazılmışdı. Esəc arastoriya. Bu da səhvdir. Bəli dostlar, bugünlük bu qədər. Deməli bugün biz Şeya Motme Şenit Soduna biliyini yoxla haqda tapşırıqlar etdik. Əlbəttə ki, bu bununla bitmir. Bunların davamı olacaqdı. Amma davamı da gələn dərsdə. Çünki bugünlük bu qədər məncə yetərlidir. Hər birinizə uğurlar arzu edirəm. Gələn dərslərdə görüşəndək sağ olun, salamat qalın. Qarqad.